Devlet bayramı statüsü olan bir bayram iş günü olabilmez. Çünkü bu peşe bayramı iş günü olur. Ama bu devlet bayramı statüsü varsa bu mutlaka istirahat günü olmalıdır. En azı bir gün. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 13'ün efirinde Şamu Yemin'dir. Bugünkü konağım ise Müstəqillik Aktının əsas müəllifi, istiqlalçı deputat, Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri Profesör Hacıbaba Əzimovdur. Hacıbaba müəllim, hoş gördük sizi. Hoş gördük. Profesör, hazırda Azərbaycan müstəqilliyinin 30 illiyi ərəfəsindəyik. Bununla əlaqədar Milli Məclisin Dövlət Quruculuq Komitəsində Müstəqillik Günü haqqında qanun layihəsi hazırlanır. Yəqin ki, bu barədə məlumatınız var, layihə ilə tanışsınız. Bu layihənin məzmunu, mahiyyəti haqqında nə deyə bilərsiniz, zəhmət olmasa? Evet, çok vacib sualdır. Sualınıza göre teşekkür ederim. Hem de ben bir yıl bundan qabaq kalan 13'e müsahibə vermişim. Bir yıldan sonra, hele onda da Müstəqillik Bayramı ərəfəsiydi, oktyabr ayındaydı. Bir yıldan sonra size müsahibə vermeli olurum. Ben kalan 13'ün kolektivini tanıyorum. Güzel kolektivi var. Hamısına hürmetim var. Ama neyse öyle getirip ki ben ümumiyyətlə son vaxtlarda müsahibə çok nadir hallarda vermişim. İndi xüsusilə Kanal 13'e müsahibə vermemişim ama bugünleri bu demeli kırıram tormozu. İndi müsahibə veririm size ve bundan da memnunluk duyuram. Süle sizi ben çoktan tanıyorum. Bir yaxşı jurnalist kimi, faal ictimai xadim kimi, hem de milletimize, xalqımıza xidmət eləyən, milli dövlətçilik mövqeyindən həmişə çıxış eləyən bir ziyalı kimi hörmətim var. Çok teşekkür ederim. Ya Siz bana böyle değer verirsiniz, ona Hacıbaba göre Hanım. size müsahibə vermeye ben razı oldum, memnuniyetle razı oldum. Hem de kalan 13'ün kolektivine hürmetim olduğuna göre. Kaldı sizin verdiğiniz sualı, cevabı, bu sade cevap değil. Bu Azerbaycan halkının tale yüklü problemlerinden biridir. Şimdi devlet müstəqilliyinin 30 illiyi münasibetiyle ben şahsen Cənab Prezidentin adına müraciət hazırlamışam. 5 sayfaya yakındır. Burada bir çox ciddi meselelerin təhlilini vermişim. Axırda da 8 bənddən ibarət təkliflər vermişim. Bu təklifleri, bu sənədi məndən başqa bir neçə istiqlalçı deputat, başka partiyası, hem de partiya sədri olan istiqlalçı deputatlar, partiya sədri olmayan istiqlalçı deputatlar, başka partiyaların sədrləri, ictimai xadimlər, görkəmli insanlar bu sənədi imzalayıblar və göndərmişik. İndi təzə eşitdi ki, Milli Məclisin Dövlət Quruculuq Komitəsində bir layihə hazırlayıblar. Ama bu layihənin mahiyyətcə, məzmunca tamam yersiz bir yeni bir qanun layihəsidir. Buna ehtiyac yoxdur. Vaxtıyla biz saf insanlar, ilk Milli Məclisin deputatları olan insanlar həmi 28 may bayramı haqqında, dövlət bayramı olması haqqında qanun qəbul eləmişik və onun Respublika günü kimi qeyd olunmasını nəzərdə tutmuşuq və bu da uzun illərdir həyata keçir. Həm də 18 oktyabr Azərbaycanın dövlət müstəqilliyi günü kimi dövlət statüsü alıb və qeyri-iş günü olub 18 oktyabr. Amma faciəvi bir haldır ki,
2006 ilde Milli Meclis'te Safa Mirzai'nin tapşırığı ile komite sədri Adı Rəcəbli çıxdı tribunaya, çox hayasızcasına deputatları həm də xalqı aldadaraq belə fikir söylədi ki, güya bütün dünyada, Avropa ölkələrində, qonşu ölkələrdə, hər yerdə dövlət bayramı iş günüdür. Gəlin biz də dövlət müstəqilliyi günü bayramını eləyək iş günü, amma Novruz bayramını iki gündür bayram, bir gündə artıraq olsun iş günü. Bu hilə idi. Bu, Novruz bayramı xalqın əziz bayramıdır. Bu hilə ilə özlərinin bu xəyanətini örtbastır eləmək istəyirdilər. Belə bir təklif verdi. Bir 10 nəfər deputat, Arzu Səmədbəyli, Pənah Hüseyn, İqbal Ağazadə və başqaları kəskin etiraz elədilər. Dedilər, belə şey olarmaz. Bu Azərbaycanın dövlət müstəqilliyi bizim üçün fəxarətli bir gündür. Azərbaycan xalqının böyük tarixi nailiyyətidir. Bunu nəyə görə biz iş günü eləməliyik? Bu, qeyri iş günü olmalıdır. Amma orada o təyin olunan əksəriyyət, biznesmen deputatlar, Rusiya kəşfiyyatın agentləri, bunlar hamısı səs verdi, böyük əksəriyyət və belə bir qərar qəbul edədilər ki, əmək məcəlləsinə dəyişiklik eləsinlər. 18 oktyabrın dövlət müstəqillik günü, dövlət bayramı statusu qala-qala, bu olsun iş günü, əmək məcəlləsində iş günü kimi yazdılar. Əlbəttə, bu böyük rüsvayçı, biabırçı, dünyada analoğu olmayan bir hadisə idi. Çünki dövlət bayramı statusu olan bir bayram iş günü ola bilməz. Çünki bu peşə bayramı iş günü olur. Amma bu dövlət bayramı statusu varsa bu mütləq istirahat günü olmalıdır, ən azı bir gün. Bizə də cəmi bir gün idi. Bir babat qeyd olunurdu. O qərarı keçirdilər. Nə üçün? Çünki Moskva tapşırmışdı. Bu Moskvanın Rusiya-Ermənistan kəşfiyyatının tapşırığı idi. Məqsəd nə idi? Məqsəd Azərbaycan xalqına göstərsinlər ki, siz müstəqil ölkədə, müstəqil dövlətdə yaşamırsınız. Siz Rusiyanın bir əyalətində yaşayırsınız. Bunu sübut eləmək istəyirlər. Həm də dövlət müstəqilliyi gününü nüfuzdan salmaq, xalqa unutturmaq və beləliklə bunun keçirilməsinə mane olmaq. Və buna da nail oldular. Əlbəttə, yenə deyirəm ki, bu dünyada analoq olmayan rüsvayçı bir hal idi. Mən hər il prezidentə məktublar yazmışam. Buna etirazımı bildirmişəm. Bu anti-milli qərarın dəyişdirilməsini tələb eləmişəm. Amma heç bir nəticəsi olmayıb. İndi bu təzə 30 illi ilə bağlı da 4-5 səhifəyə yaxın bir sənəd hazırladım. Orada bu müstəqilliyin əhəmiyyəti, onun ümumiyyətlə mahiyyəti, ona verilən dəyər, hamısı orada göstərildi. Eyni zamanda Rusiya-Ermənistan kəşfiyyatının bizim müstəqilliyimizin zəiflətilməsi, nüfuzdan salınması, ümumiyyətlə dövlət təhlükəsizliyinin zəiflədilməsi, müdafiə qüdrətinin Azərbaycanın zəiflədilməsi yönündə apardıqları xəyanətkar planlar haqqında yazmışam o vətində. Axırda da 8 bənddən ibarət təkliflər verilib. O təkliflərdən də biri budur ki, çox yaxşı təkliflərdir. İndi burada hamısını sadalamağa nəyələ yerə ehtiyac yoxdur. Laf TV-də bu yaxınlarda verdiyim müsahibədə orada onların hamısını bir-bir demişəm. İndi orada bir bənd də bundan ibarətdir ki, müstəqillik günü, dövlət bayramı iki gün, qeyri iş günü olması haqqında qərar qəbul edilsin. Bu dövlət bayramına əsas dövlət bayramı statusu verilsin
Ve her yıl geçirilsin. Bu yıl 30 illik münasebetiyle de kardeş Türkiye'nin prezidenti, diğer dost ülkelerin prezident ve başnazırları hamısı bu bayrama, tenteneli tedbire davet edilsinler. 18 Oktyabr'da hem de Azadlık Meydanı'nda harbi parad geçirilsin. Çünkü başka ülkelerde bunu geçirirler ve böyle müstakilliğe böyle münasebet besleyirler. Bizde de bu olmalıydı. Ondan başka da en mühim taleplerden biri de buydu ki, bu bayram münasebetiyle hakimiyet, amnistiya ve af tedbirleri hayata geçirsin vesaire. Tedbirler hamısı real ve milli mevkiimize uygun, halkımızın menafeine uygun tedbirlerdi. Ben bunları yazdım. Benden başka bura bir çok hem istiklalçı deputat, hem ilk Milli Meclis'in deputatı, hem de parti sədrləri olan adamlar da bu sənədə imza attılar. Başka parti sədrləri imza attılar. İctimai təşkilatları rəhbərləri imza attılar. İctimai xadimlər imza attılar. Və mən biləni 16 nəfər bu sənədə imza attı və bunu göndərdi. Avqustun 21-də cənab prezidentə bunu göndərmiş. İndi təzə eşitdi ki, bu münasibətlə deməli, Milli Məclisin Dövlət Quruculuğu Komitəsi təzə qanun layihəsi hazırlayıb və bu qanun layihəsində necə deyərlər, əvvələn buna ehtiyac yoxdur, çünki qanunlar hər şey qaydasındadır, tarixi hadisələrə tam uyğun, hüquqa uyğun, siyasi vəziyyətə uyğun. Biz o vaxtı vaxtilə ilk Milli Məclisin vaxtında qanunlar qəbul eləmişik. 28 maya deməli Respublika günü statusu vermişik, dövlət bayramı statusu vermişik və hər ildə onun keçirilməsini tələb eləmişik. 18 oktyabrda dövlət müstəqilliyi günü bayramı kimi hər il qeyd olunub və həm də qeyri iş günü olub. Amma birdən-birə bunun xarici kəşfiyyatın Safa Mirzoyu kimi vətənə xəyanət edən PKK-çıların əli ilə bu barədə Milli Məclisdə antimilli qərar qəbul edilməsi əlbəttə bu dünyada analoğu olmayan Azərbaycan xalqına qarşı bir qəsd idi. Müstəqilliyin nüfuzdan salınması, onun keçirilməsinə mani olmaq məqsədi daşıyırdı. Bunu da elədilər, bu məqsədlərinə də nail oldular. İndi layihədə nə nəzərdə tutulur? İndi bu Səfa Mirzoyu, deməli sizə deyim ki, yeri gələndə Milli Məclisi uzun illərdir. Faktiki olaraq nəzarət eləyən, onu idarə eləyən Safa Mirzayevdir. Hərdən Safa Mirzoyu da deyirəm. Nə üçün? Çünki onun elə əsl adı, soyadı Safa Mirzoyudur. PKK-nın lideri Abdullah Öcalan da 99-cu ildə Türkiyə kəşfiyyatına verdiyi istintak ifadəsində onu Safa Mirzoyu adlandırır. Deyir ki, bu bizə həm Azərbaycanda, həm də Rusiyada çox yardımlar eləyib. Bunun haqqında danışır. Və o da 2006-cı ildə mətbuatda onun Azərbaycan haqqında verdiyi istintak ifadəsi çap olunub. Mən də onu oxumuşam, oradan məlumatım olub və bunun haqqında da dəfələrlə demişəm, bu kimdir? İndi bu adam yenə də Milli Məclisin o komitəsinə təsir eləyib, orada xoşa gəlməz bir qanun layihəsi hazırlanıb. Bu qanun layihəsində nə nəzərdə tutulur? 28 may Respublika günü olsun, bunu qəsdən edir, olsun dövlət müstəqilliyi günü, 18 oktyabr isə olsun müstəqilliyin bərpası günü. Ondan başqa ən əsas rəzalət və həqarət bundadır ki, bu 18 oktyabr
bərpası günü dövlət bayramı statusunu saxlasa da, bu yeni layihədə də, o günü nəzərdə tutublar olsun iş günü. Necə 2006-cı ildə, indi yenə də onu iş günü kimi istəyirlər ki, bu Milli Məclisdən sırsınlar, keçirsinlər. Və bu xəyanətdir Azərbaycan xalqına. Bu xəyanəti eləməyə cəhd edirlər. İndi ayın 11-də yaqın ki, Milli Məclis bu məsələyə baxacaq. Mən bu başdan elan edirəm. Milli Məclisin orada 5-10 nəfər qeyrətli deputatlar var. Millətinə, dövlətimizə sadaqətli adamlar var. Onlara da müraciət edirəm. O milli xəyanətkar olan, Rusiya kəşfiyyatın agentura şəbəsində işləyən deputatlara da, biznesmenlərə də orada deputatdır, qeyri-qanuni bizneslə məşğul olurlar, onlara da xəbərdarlıq edirəm. Əgər bu komitənin hazırladığı qərar layihəsi qəbul olunsa, bu artıq açıq-açıq Rusiya-Ermənistan kəşfiyyatının Safa Mirzayev tərəfindən Azərbaycan xalqına qarşı yeni bir həqarət, yeni bir təhqir aktı kimi dəyərləndirəcək. Və Milli Məclisin Milli Məclis yox, anti-Milli Məclis olduğunu sübut eləyəcək. Bunu mən də, başqaları da 100% əminəm ki, elə çox belə qətiyyətlə ifadə eləyəcək mətbuatda, hər yerdə. Biz susmayacağıq və buna da dözməyəcəyik. Bu təkcə xalqımıza, milli müstəqil dövlətçiliyimizə qarşı yox. Şəxsən bu dövlətin təmsilçisi olan prezidentə qarşı da həqarətdir. Çünki həm də Cənab İlham Əliyev dəfələrlə deyib ki, dövlət müstəqilliyi bizim ən böyük sərvətimiz, ən böyük dəyərimizdir. Necə olur? Prezident məsələyə bu cürə yanaşır. Amma Safa Mirzayevlər, Rusiya-Ermənistan kəşfiyyatının agentura şəbəkəsi həmin günü iş günü eləməklə, nüfuzdan salmaqla, deməli həm də prezidentin o yüksək dəyərini vecə almırlar, saymırlar. Onun əleyhinədirlər. Və prezident də əlbəttə, yenə deyirəm, dövlətin qurucusu kimi buna yol verməməlidir. Amma çox təəssüf ki, 2006-cı ildə buna imkan verdi. İndi də əgər imkan versə, bu İlham Əliyevin son dərəcə ciddi səhvi olacaq, bağışlanma səhvi olacaq. Biz, demokratik qüvvələr, hər kəsə etirazımızı kəskin bildirəcəyik. Mən hesab edirəm ki, bu Rusiya-Ermənistan kəşfiyyatının Azərbaycan xalqına qarşı belə həqarətli münasibətinə nəhayət ki, son qoyulmalıdır. Son qoyulmasa, biz xalqı bu Rusiya-Ermənistan kəşfiyyatının, o cümlədən Fars kəşfiyyatı, bu İran kəşfiyyatı deyil, Fars kəşfiyyatıdır, Erməni kəşfiyyatı ilə əlbirdilər onlar. Bunların Azərbaycan xalqına qarşı xəyanətkar planlarının ifşasına ciddi cəhdlə çalışacaq, bunları açıb ifşə eləyəcəyik və o kəşfiyyatların, deməli, təmsilçiləri olan yüksək postlar tutan adamların ifşə edilməsi, zərərsizləşdirilməsi, çoxlarının da dəmir barmaqlılar arxasına salınmasını tələb eləyəcəyik. Buna dözmək mümkün deyil. Bu çox, belə nə deyim, dünyada analoğu olmayan bir hərəkət olar. Nə üçün? Çünki, yenə deyirəm, bütün dünyada, sivil ölkələrdə, o cümlədən postsovet ölkələrində, əsas dövlət bayramı, dövlət müstəqillik günü bayramıdır. Bütün postsovet ölkələrində də 18-ci ildə respublika elan olunub. Orada da olub bu. Hələ qonşu Ermənistanda Azərbaycanın eyni gündə, 18-ci ilin 28-ci mayda eyni gündə həm Azərbaycan, həm də Ermənistan xalq cümhuriyyəti elan olunub. İndi onlar
o Cumhuriyet gününü Respublika günü kimi bayram edirlər. Ama 91-ci ilin 31 sentyabrında Ermənistan dövlət müstəqilliyi haqqında akt qəbul edib, müstəqillik aktı. Onu əsas dövlət bayramı kimi qeyd edir. Türkmenistan deyilər. Ukrayna isə 5 gün qeyri iş günü. Qeyri iş günü olması haqqında özlərinin dövlət müstəqilliyi gününün qanun qəbul ediblər. Həmçinin maydanda hərbi parad keçirirlər. Türkmenistan da 2 gün qeyri iş günü və Aşqabadda parad keçirirlər və s. Hələ Baltikyanı ölkələrdə xüsusilə yüksək deməli, qiymət və dəyər verirlər o müstəqilliyin əldə edilməsində xidməti olan istiqlalçı deputatlara. Bizdə o da yoxdur. Əksinə, istiqlalçı deputatlara qarşı təqib, repressiya həyata keçirir. Kimin əliylə? Bunu eləyən bu təqibləri Rusiya-Ermənistan kəşfiyyatı olub, Safa Mirzoyları, Səlim Müslümov kimi adamların və Azərbaycanda yüksək postlar ələ keçirmiş, milyonlar, milyardlar uğurlamış, xalqımızın pullarını uğurlamış adamların əli ilə xalqımıza əqarət olan çox ciddi cinayət əməlləri törətmişlər. Bu barədə mən dəfələrlə danışmışam. Bu gün də bir daha deyirəm. Rusiya-Ermənistan kəşfiyyatı, Fars kəşfiyyatı bu əməllərinə son qoymalıdır. Son qoymazsa Azərbaycan xalqının səbir kasası dolub, Azərbaycan xalqı bunların bu düşmən niyyətlərinin, planlarının qarşısını almaq üçün çox ciddi şəkildə etirazlara başlamalıdır, başlayacaq. Prezidentdən tələb eləyəcək ki, Azərbaycanın dövlət müstəqilliyinin zəiflətməsinə imkan vermə. Azərbaycanın təhlükəsizliyinin zəiflətməsinin haqqında olan bu xarici kəşfiyyatın təşəbbüslərinin qabağını al. Azərbaycanın ordusunun gücünün güclənməsinin qarşısını almağa yönələn həqarətli hərəkətlərin qarşısını almaq üçün tədbirlər gör. Bunu xalq tələb eləyəcək, biz də bu tələbin icrası üçün öndə gedəcəyik. Bu tələbləri xüsusi deməli, qətiyyətlə müdafiə eləyəcəyik. Və budur vəziyyət və mən dəfələrlə Cənab İlham Əliyevə də müraciət eləmişəm, bu dediyim sənəddə də müraciət eləmişim ki, vaxtı ilə anti-Azərbaycan, anti-milli hərəkətlərin, o Rusiya-Ermənistan kəşfiyyatının planlarının həyata keçirilməsində Nazirlər Kabinetinin yüksək vəzifəli adamları və Prezident Administrasiyasında şöbə müdiri vəzifələri tutan, bəziləri hətta Prezidentin həm də köməkçisi adlanan, o funksiyanı daşıyan adamlar da fəal iştirak ediblər. Bunların qarşısını almaq yox, bunların cəzalanmasını nail olmaq lazım. Bunları ifşa eləmək lazımdır. Şəxsən mən iyun ayında bir sənəd hazırladım. Rusiya-Ermənistan kəşfiyyatının Azərbaycan dövlətinə qarşı, bizim milli təhlükəsizliyimizə qarşı törətdiyi fəsadları, onların cinayət əməllərini orada faktlarla açıb meydana qoydum. Və sadəcə faktlar yox, həm də bunun icraçıları kimlərdir? Yüksək postlar tutan xarici kəşfiyyatın agentləri, vətən xainlərinin adlarını göstərmişəm. Ki, bunlardır. İndi bunların haqqında tədbirlər görülməlidir. Bəzilərinin haqqında müəyyən tədbirlər görünüb, vəzifədən kənarlaşdırılıb. Səlim Müslümov, o da Rusiya kəşfiyyatının agentidir, həbs olunub. Bəziləri həbs olunmaq üzrədir, hazırlıqlar gedir, haqqında təhqiqatlar aparılır. Bunlar olacaq, amma mən hesab edirəm ki, və Prezidentdən də istəyimiz budur ki, və tələbimiz budur ki, bu
prosesi bu işi sürətləndirsin. Çünkü ne kadar ki Azerbaycan'da Rusya Ermenistan keşfiyatı, müəyyən qədər də Fars keşfiyatı ağlıq eləyir, Azerbaycan'ın inkişafı mümkün değil. Azerbaycan'da siyasi, hüquqi, sosial, iqtisadi islahatlar hayata keçirilmesi mümkün değil. Bunları eləmək lazımdır. Ve ondan sonra da bu xarici keşfiyatın ne dediler cəngindən bu xərçən xəstəliyi kimi Azərbaycan cəmiyyətini bürümüş bu keşfiyat şəbəkəsindən xalqımızın, cəmiyyətimizi xilas edə bilsək, onda o dediyim islahatları da həyata keçirə bilərik. Nə qədər onlar Azərbaycanda hökmranlıq eləyir, əsas söz sahibidir, mən onu da deyim. Bəli, əsas söz sahibi İlham Əliyevdir. Bəziləri yazırlar TV-də də. Şərhdə. Ki, əsas hər şey göya İlham Əliyevləndədir. Elə deyir. Mənim millətimin gənc övladları bilin. Mən İlham Əliyevi müdafiə eləmirəm. Sadəcə həqiqəti bilirəm. İlham Əliyev çox şeydə əsas həll edici adam deyir. Özü də dəfələrlə deyib ki, mənim tapşırıqlarımı icra eləmirlər. 4 nəfər icra başçısı həbs olundu. Dedi ki, mən başa düşmürəm. Bunlar necə gəlib icra başçısı olub? Bunu dedi. Ne demek istedi? Yani bunların hakkında özü sərəncam versə də İlham Əliyevi aldadıblar. Bu adamları təqdim eləyiblər ki, ya saf insanlar kimi, dürüst adamlar kimi, təcrübəli idarə etməni bilən təcrübəli adamlar kimi götürüblər vəzifələrə. Sonra da məlum olub ki, bunlar hamısı canavardır, oğrudur, quldurdur. Ona görə də həbs olundular. Və başqaları da belə çoxdur. Təəssüf ki, həddindən artıq bu oğurluqla, quldurluqla məşğul olan məmurlar, hətta deputatlar sayı həddindən artıqdır. Əlbəttə, bunların hamısını bir zərbədə aradan qaldırmaq mümkün deyil. Bunu bilməliyik. Amma təcrizi də olsa, bu proses getməlidir və getdikcə də sürətlənməlidir. Başqa yol yoxdur. Və bu məsələdə təbii ki, Rusiyanın hakimiyyəti, Putin faşist hakimiyyəti, bu məsələdə Azərbaycan hakimiyyətinə, İlham Əliyev hökumətinə müqavimət göstərəcək. Bu kəşfiyyat adamlarının ifşa edilməsinə imkan verməyəcək, mane olacaq. Onların həbs edilməsinə mane olacaq. Bu təbiidir. Amma mən deyirəm, demişəm, yenə deyirəm. Cənab İlham Əliyev, siz Azərbaycan xalqına istinad eləsiniz, Azərbaycan xalqının köməyinə arxalansınız, Azərbaycanda demokratik düşüncəli, vətənpərvər siyasi partiya liderlərinə, mətbuat nümayəndələrinə, hüquq müdafiəçilərinə, ziyalılara arxalansınız, onların dəstəyi ilə siz bu mənfur vətən xainlərinin anti-Azərbaycan fəaliyyətinin qarşısını çox da çətin olmayacaq almaq. Mümkün olacaq. Putinin də təzyiqlərindən çəkinmək lazım deyil. Keçmişdə çəkinməyə məcbur idin. Amma indi bizim qardaş Türkiyə kimi, şəxsən Türkiyə Prezidenti Erdoğan kimi dəstəkçilərimiz var. Pakistan kimi böyük bir atom silahı olan bir böyük ölkənin, güclü bir ordusu olan ölkə bizim arxamızdadır. Bizə qardaş yardımı göstərməyə hazırdır. Hətta Avropanın bir sıra ölkələri Azərbaycana çox rəğbət bəsləyirlər, Azərbaycanı haqlı mübarizəsində müdafiə edirlər. Ona görə də mən hesab edirəm ki, əlbəttə, münasibətləri Rusiya ilə gərginləşdirmək, onlarla münasibətləri pozmağın mən də tərəfdarı deyirəm. Amma onların bütün dediklərinə, xüsusilə bu Azərbaycana qarşı təxribatlar törədən bu kəşfiyyat nümayəndələrini müdafiə etməsinə Putin hakimiyyətinin, buna güzəşt eləmək olmaz. Bunları
kenarlaştırmak lazımdır ilk növbədə vəzifələrdən, sonra bunların haqqında, bunlar çox cinayətlər törədib. Bunların haqqında cinayət işi açıb, məsuliyyəti onları cəlb etmək. Birinci növbədə də cəlb olunmalıdır Safo Mirzoylar. Safo Mirzoylar'ın elədiyi cinayətlər sayısız hesabdır. O, nəinki bu məsələdə indi dediyimiz müstəqillik gününün iş günü edilməsində çox ciddi məsələlərdə cinayət törədib, səlahiyyətlərini aşıb. Rusiya kəşfiyyatının, ümumiyyətlə şəbəkəsinin, Putin'in köməyinə arxalanıb, çox böyük özbaşınalar törədib. Bunlardan da biri odur ki, elə 2000-ci ilin əvvəllərində, yəni 2001-ci ildə pensiya məsələsi gələndə sabiq deputatlara bu götürüb tamamilə vəzifə səlahiyyətini aşaraq, vəzifə cinayəti törədərək götürüb o digər Rusiya kəşfiyyatının agenti Dövlət Sosial Müdafiə Fondunun sədri Səlim Müslümova məktub yazıb ki, güya bu pensiya ancaq 95-ci ildən sonra təyin olunan deputatlara aiddir. Deputatlar haqqında pensiya ancaq onlara aiddir. İlk Milli Məclisin deputatlarına bu şamil oluna bilməz. Bunu hardan çıxarıb bu? Nəyə əsaslanıb, heç nəyə? Qanunda sadəcə yazılıb ki, Azərbaycan Respublikasının sabiq Milli Məclisinin sabiq deputatı pensiya yaşına çatanda hazır ki deputatın əmək haqqının 80% qədər pensiya alır. Vəssalam. Heç bir ayrı seçilir yoxdur qanunda. Abi bu sən kimsən ki? Sən parlamentdə köməkçi, xidmətçi bir qurumun rəhbərisən. Bizim vaxtımızda katibli adlanırdı. Bunun vəzifəsi nədir? Deputatlar üçün müəyyən qaralama sənədlər hazırlamaq, neynəmək, deputatlara və bütövlükdə Milli Məclisdə xidmət. Onun başqa bir səlahiyyəti yoxdur. Amma bu gör nə qədər qudurub, nə qədər özbaşınalığa adətkərdə olub ki, götürüb məktub yazır ki, bunlara şamil olunarmaz pensiya və bizim çox böyük xidmətləri olan dəyərli ziyalılarımızın, istiqlalçı deputatların, ilk Milli Məclisin deputatlarının halal deputat pensiyası almasına imkan vermədi Səlim Müslümovun əlinə. Hər ikisi cinayət edib. Hər ikisi təkcə buna görə mütləq təcili şəkildə həbs olunmalıdır. Bu sübutdur. Bunun başqa sübuta ehtiyacı yoxdur, aydındır. Amma baş prokurorluq da, digər orqanlar da bu məsələyə göz yumurlar. Nəyə görə? Çünki Safo Mirzoyu Rusiya kəşfiyyatının agentidir, həm də PKK-çıdır. Ne PKK-çı dedi, yadıma düşdü. 2010-cu ildə Abdullah Öcalan Türkiyənin prezidenti seçiləndə, ilk səfərini Bakıya eləyəndə, o səfər ərəfəsi prezident İlham Əliyev bəyanat verdi ki, biz PKK-nı terror təşkilatı kimi tanıyırıq. Bu prezidentin bu bəyanatından ruhlanan Milli Məclisdə bir qrup adam, Azərbaycanda PKK-nın terror təşkilatı kimi tanınması üçün, rəsmən tanınması üçün qərar hazırladı. İndi bu qərarın qəbulu məsələsi müzakirəyə gələndə Safa Mirzəyə buna imkan vermədi, onun qabağını aldı. Sonra da belə cəhd olub, yenə qabağını alıb. Bu adam həm PKK-çıdır, açıq-aşkar. Həm Rusiyanın agentidir. Azərbaycan xalqının düşmənidir, qardaş türk xalqının düşmənidir. Bu insanla nə qədər bu yaramazlıqlar eləyəcək, nə qədər bu düşmənçiliklə cinayətlər eləyəcək, eləyib. Amma bunun haqqında tədbir görülmür. Bir abırçılıqdır. Ondan sonra o gün bu yaxınlarda hörmətli Vətəndaş və İnkişaf Partiyasının sədri, hörmətli Əli Əliyevi, Respublika prokuroru çağırıb, heç bir səbəb olmadan ona bir xəbərdarlıq eləyib filan. Heç bir səbəb yox, əsas yox. Bir abırçılıqdır. Mən bu yaxınlarda Xural TV-də çıxışımda bir neçə misallar gətirdim. Baş prokuroru açıq-aşkar cinayət eləyən Rusiya kəşfiyyatının agentlərinin haqqında heç bir tədbir görmür. Artbastırır bunu. Özünü qoyub görməməzliyə, özünü qoyub nə bilim nəyə,
Biabırçılıqdır. Ona görə Əli Əliyev kimi adamın baş prokurora çağırması, hədələnməsi, ona xəbərdarlıq edilməsi tam qanunsuzdur. Bunu eləyirlər. Nə üçün eləyirlər? Çünki Əli Əliyev Azərbaycanda demokratik islahatlar həyata keçirilməsi, Azərbaycanda xalqın vəziyyətinin yaxşılaşması üçün müəyyən tədbirlər görülməsi, Azərbaycanda cinayət əməlləri törədən, xalqın milyonlarını, milyardları uğurlayan insanların haqqında cinayət işi açılmasını tələb eləyir. Ona görə də onu cəzalandırmaq, qorxutmaq, ona qarşı təqib siyasəti aparmağa çalışırlar. Bu baş tutmayacaq, söz yox. Mən də o barədə sözümü demişəm, başqa partiya sədrləri də sağ olsunlar, sözlərini deyiblər. Amma vəziyyət belədir. Ona görə də burada məsələ belə qoyulur ki, dediyim o faktlar nəyə göstərir? Göstərir ki, Rusiya-Ermənistan kəşfiyyatı, nisbətən də Fars kəşfiyyatı Azərbaycanda bir çox sahələrdə həll edici söz sahibidir. Bunlar istədiklərini həyata keçirə bilirlər. Bir növ deyək ki, çoxu bilmir. İlham Əliyevi təkliyiblər. İlham Əliyev hökumətinin, hakimiyyətinin deyək ki, belə bir etibarlı vətənə, dövlətə sədaqətli adamları son dərəcə azdır. Cəmi bir iki şöbə müdiri var, bir iki nazir var, bir də onun şəxsi köməkçiləri var. Başqa adam mən tanımıram. Bunlardır. Prezidentə sədaqətli, Azərbaycan dövlətinə sədaqətli. Qalanları hamısı antimilli ünsürlər. Xarici kəşfiyyatın agenturası, vətən xainləridir. Əvəz bunlara biz nə vaxta qədər dözməliyik? Bunların məsələsi qoyulmalıdır. O cümlədən gör bunlar nə qədər həyasızlaşıb ki, 2006-cı ildə elədikləri o xalqımıza qarşı həqarəti, təhqiri yenə təkrar eləmək istəyirlər Milli Məclisin, həmin o Dövlət Qurucu Komitəsinin əli ilə və Milli Məclisin əli ilə. Bunu yenədən həyata keçirmək istəyirlər. Əgər bu yenidən baş tutsa, bu millətimizə bu həqarət təkraran olsa, onda nə deyim, dünya ayağa qalxacaq, tək Azərbaycan yox. Dünyada nə deyərlər ki, sənin bu dövlət bayramı, statüsü olan bayramı gətirib iş günü eləyirsən. Belə şey yoxdur axı dünyada, belə hal yoxdur axı. Sonra da deyirsiniz ki, yox, biz də demokratiya tərəfdarıyıq, biz də insan haqların hansı haqqı qorudun? İstiqlalçı deputatlar, Üç Milli Məclisin üzvlərinin halal deputat pensiyasını, Safa Mirzayev kimdir, o Səlim Müslümov kimdir ki, vermədilər. Amma Azərbaycan hökuməti bunun qarşısını almadı, indiyə qədər də almayıb. Biabırçılıqdır. Əlbəttə, buna susmaq olmaz. Mən bütün demokratik qüvvələri, demokratik mövqədə duran, milli mövqədən çıxış eləyən jurnalistləri, ictimai xadimləri, ictimai təşkilatları, hüquq müdafiəçiləri, hamısını öz qüvvələrini birləşdirib, mən demirəm, vahid bir təşkilatda birləşsinlər, yox. Amma vahid bir mövqədən, milli mövqədən, xalqımızın mövqeyindən, milli dövlətçiliyin qorunması mövqeyindən çıxış eləyib, bu Azərbaycanın milyonlarını, milyardlarını uğurlayan xarici kəşfiyyatın bu nümayəndələrinə qarşı, yüksək postlar tutmuş o vətən xainlərinə qarşı bir yerdə fəal mübarizə aparmağa çağırıram. Bunu biz eləməliyik, bu hər kəsin borcudur. Kim eləmirsə, deməli, 5-ci o kanal ki, deyir, yüksək postlarda oturma, onlarla əlbirdilər. Bu açıqdır. Belə adamlar çoxdur. Mən bu barədə demişəm dəfələrini. O cümlədən bəzi partiyaların da bu yolu tutduqlarını, həmin o 5-ci kolona aid yüksək vəzifələrdə olan vətən xainlərinin ayırdığı pul paketləri aldığını, onların tapşırığı ilə Azərbaycanın milli dövlətçiliyinə qarşı çıxışlar elədiyini demişəm. Var belələrdə, çox təəssüf.
Ama hamısına ben müraciətlə deyirəm ki, o pis yoldan, vətənə xəyanət yoluna getməyin. Çəkinin o yoldan. Düz yola gəlin, millətlə birləşin. Demokratik qüvvələrlə birləşin. Vicdanlı insanlarla birləşin. Bir yerdə biz daha güclü olacağıq. Onda qarşıda duran xalqın, dövlətimizin qarşısında duran problemlərin həllinə mühüm töhfə verə biləcəyik. Hamını buna səsləyirəm. Prezidentə də yenə müraciət edirəm və ona deyirəm. Cənab Prezident, siz faşist, Putin'in faşist hakimiyyətindən çəkinməyə son qoyun. Onlarla münasibətləri çorlamağı da biz istəmirik. Normal münasibətlər saxlayın, amma onların Azərbaycan xalqının milli dövlət mənafeyinə zid hərəkətlərini, onların o tələblərini isə həyata keçirməyin. Onların ikinci klana mənsub, yüksək postlar tutan, vəzifələr tutan, milyonlar, milyardlar oğurlayan vətən xainlərinin ifşa edilməsi üçün millətə, bizə, bu demokratik qüvvələrə kömək eləyin. Bu yöndə iş aparın. Özünüz açıq deyə bilmirsinizsə, imkan verin biz deyək və bizi də müdafiə eləyin. Açıq və ya hansı yolla olsun. Yəni o mənada ki, bu bizə qarşı da təqib, o, görürsünüz, baş prokuror Əli Əliyevi çağırıb, ona xəbərdarlıq edib. Belə şeylərə də yol verilməsin. İmkan verilsin ki, Azərbaycanın bu düşüncəli milli təfəkkür, milli qeyrət mövqeyindən, milli dövlətçilik mövqeyindən çıxış edən adamları özlərinin kəskin sözlərini desinlər. Bunun millətə də xeyri var, dövlətimizə də xeyri var, şəxsən İlham Əliyev, sənin özvə də xeyri var. Və onda nə xarici kəşfiyyat, nə Putin hakimiyyəti, nə də hər hansı bir başqa ölkə Azərbaycanın əleyhinə olan, anti-Azərbaycan mövqeyindən çıxış edən hər hansı bir xarici qüvvə Azərbaycanın qabağına duruş gətirə bilməz. Yenə deyirəm, həm də ona görə ki, birinci Azərbaycan xalqı, Azərbaycanın demokratik qüvvələri sizi müdafiə eləyəcək, ikinci də qardaş ölkələr, dost ölkələr müdafiə eləyəcək. Buna arxalanın, istinad eləyin, sözlü deyin. Qısası tələbimiz budur ki, mən demirəm birdən-birə tədricən, yavaş-yavaş bu 5-ci klana mənsub vətən xainlərinin ifşa edilməsi və bunların əvvəl vəzifələrdən kənarlaşdırılması və bəzilərinin elədiyi çoxsaylı cinayətlərə müvafiq olaraq onların deməli, məsuliyyətə cəlb edilməsi məsələsini həll eləmək lazımdır. Səfa Mirzoylar nə vaxtə qədər hökum verəcək, ağılıq eləyəcək. Bunlara son qoymaq lazımdır. Və mən bunu hesab edirəm ki, həyata keçirmək mümkün olacaq. Bir daha hamını bu ideya, bu fikir ətrafında birləşib öz kəskin əzimkar mövqeyini ortaya qoymalıdır. Onda biz mütləq qələbə çalacağıq. Azərbaycanın milli mövqeyini, tali yüklü problemlərini möhkəmlətmək üçün, onu həll eləmək üçün imkanlarımız artmış olacaq və məqsədlərimizə inşallah nail olacaq. Çox sağ olun, Hacı Baba müəllim. Təşəkkür edirəm dəyərli fikirləriniz üçün. Sizə də təşəkkür edirəm. Siz də sağ olun ki, mənə bəzi fikirlərimi deməyə şərait yaratdınız. Bir daha sizin redaksiyaya da təşəkkür edirəm. Məni dinləyən bütün dinləyicilərə və sizin çoxsaylı abunəçiləriniz var. Onların hamısına can sağlığı, uğurlar, şində uğurlar və mənalı uzun ömür arzulayıram. Siz də onun içində olmaqla hamıza sağ ol deyirəm. Xudahafiz. Bir daha təşəkkür edirəm, Hacı Baba müəllim.